Koreya Xalq Ordusunun baş qərargahı sərhəd xətti yaxınlığındakı artilleriya birləşmələrinə atəşə tam hazır vəziyyətə gətirməyə əmr edib. Bu barədə Koreya Mərkəzi Teleqraf Agentliyi məlumat yayıb. Agentliyin məlumatına əsasən KXDR Müdafiə Nazirliyinin nümayəndəsi KXO baş qərargahının 12 oktyabr tarixli ilkin əməliyyat əmrini elan edib. Əmr əsasən sərhəd xətti yaxınlığındakı artilleriya birləşmələri və mühüm atəş tapşırığının yerinə yetirilməsinə cavabdeh olan hissələr atəşə tam hazır vəziyyətdə olmalıdır. Müdafiə Nazirinin əməkdaşı həmçinin əlavə edib ki, bu əmr hərbi vəziyyət ştatı üzrə komplekləşdirilmiş 8 artilleriya briqadasına aiddir. KXDR hərbiçiləri 13 oktyabr yerli vaxtla saat 20:00-a Bakı vaxtı ilə 15:00-a qədər tam hazırlıq vəziyyətinə keçməli idilər ki, bundan sonra onlara yalnız atəş açmaq əmrini gözləmək qalacaq. KXO baş qərargahı bütün səviyyələrdə hissə və bölmələrə müşahidə və qaravul xidmətini gücləndirmək əmr edib. Bununla əlaqədar olaraq Pxenyanda HHM müşahidə məntəqələri gücləndirilir.